20. əsrin ən mahir casusluq ustalarından biri, beynəlxalq jurnalist, tarixçi, 2. Dünya müharibəsinin gedişinə təsir edən insan, atası Gustav Wilhelm 19. əsrin sonlarında Bakıda Nobel firmasında mühəndis işləyib. Oğlunun 4 oktyabr 1895-ci ildə Sabunçuda anadan olduğu deyilsə də, Alman arxivlərində əksinə Gəncənin Hacıkənd kəsəbəsində doğulduğu yazılıb. Richard Zorge ailəsi ilə birlikdə Bakıdan Almaniyaya köçüb. 1914-cü ildə ali təhsilini yarımçıq ataraq könüllü Alman ordusuna yazılıb. Birinci Dünya müharibəsində 3 dəfə ağır yaralandığından axsıyırdı. Yazırdı ki, bu müharibədən sonra mən kommunist oldum. 1924-cü ildə Almaniyadan Moskvaya köçüb. Burada onu kəşfiyyat işlərinə cəlb etməyə başlayıblar. İngiltərəyə ezamiyyəti zamanı qısa müddətə həbs edilsə də, məxfi əlaqələrini ifşa etmək mümkün olmayıb. 1930-cu ildən SSR-nin Şanxayda Ramzay ləqəbi ilə kəşfiyyat şəbəkəsinə başçılıq edib. 1933-cü ildən Yaponiyada Almaniya və Hollandiya qəzetlərinin müxbiri qismində kəşfiyyat fəaliyyəti aparıb. Stalin özü Zorgenin şəxsi işi ilə tanış olub. Kəşfiyyatçı olaraq faşistlərin yüksək etibarını qazanıb. Hitlerin xarici işlər naziri Ribbentrop 1938-ci ildə onu şəxsən təbrik edib. Zorge, Almaniyanın SSR-yə hücumunun məhz 22 iyunda baş verəcəyi haqda Stalinə əvvəlcədən məlumat ötürüb. Xarici kəşfiyyat dairələrində başqa tarixçə məşhurdur. Zorge Stalini məlumatlandırıb ki, 1941-ci ilin sonuna qədər Yaponiya SSR-yə hücum etməyəcək. Bu, SSR-i rəhbərliyinə uzaq şərqdən əlavə diviziyaları Moskvanın ətrafına cəlb etməyə, bununla da Böyük Vətən müharibəsinin gedişində kəskin dönüş yaratmağa, nəticədə 2-ci Dünya müharibəsinin gedişini dəyişməyə imkan verib. Bu, Zorgenin misli görünməz xidmətidir. Zorge, Yaponiyada 8 il uğurlu kəşfiyyat fəaliyyəti göstərib, casusluğa görə həbs edilib və 7 noyabr 1944-cü ildə saat 10:30-da Tokyonun Sugamo həbsxanasında edam edilib. 1947-ci ildə Zorgenin Yapon sevgilisi Isii Hanako onun cəsədini kütləvi məzarlıqlardan birində tapır. Sevgilisinin sümüklərini kremasiya etdirən Hanako 1950-ci ilə qədər Zorgenin külünü xüsusi qabda evində saxlayır. Zorge haqqında 3 kitab yazıb. İlk kitabın satışından əldə etdiyi qonorarla qəbirstanlıqda yer alaraq Zorgeni dəfn edib. Onun qızıl dişlərindən isə qızıl üzük düzəltdirərək 2000-ci ildə vəfatına qədər barmağında gəzdirib. Sovet İttifaqı Zorge həbs olunduğu gündən düz 20 il ərzində onu öz casusu kimi tanımayıb. 1964-cü ildə baş katib Xruşov "Siz kimsiz, Doktor Zorge?" filminə baxandan sonra Sovet kəşfiyyatının rəhbərlərindən öyrənib ki, Zorge uydurma personaj deyil. Araşdırmadan sonra Pravda qəzetində kəşfiyyatçı haqqında məqalə dərc edilib və o, ölümündən sonra Sovet İttifaqı qəhrəmanı adına layiq görülüb. Zorge heç vaxt unutmayıb ki, Azərbaycanda anadan olub. Özünün həbsxana qeydlərində Azərbaycanda doğulduğunu yazsa da, buranı erkən yaşlarında tərk etməsindən təəssüflənirdi. Bugünə qədər Zorgenin Azərbaycanda uzaq qohumları yaşayır. Bakının mərkəzi parklarından birində kəşfiyyatçının xatirəsinə həsr olunmuş abidə qoyulub. 1998-ci ildə Yaponiya mətbuatı 20-ci əsrin 100 insanı siyahısına Richard Zorgenin də adını salmışdı. Əgər mən sülhsevər cəmiyyət və siyasi əhatə şəraitində yaşasaydım, çox güman ki, alim olardım. Ən azından dəqiq bilirəm ki, mən kəşfiyyatçı peşəsini seçməzdim. Richard Zorge, bizim həmyerlimiz.